cinsiyyətin müəyyənləşdirilməsi. Fetusun cinsiyyəti ovum, yəni qadın yumurtalığı tərəfindən deyil, kişi nütfəsi, yəni sperma tərəfindən müəyyənləşir. Uşağın oğlan və ya qız olması 23 cüt xromosomların XX və ya XY olmasından asılıdır. Cinsiyyətin müəyyənləşməsi spermanın yumurtalığa daxil olmasından sonra, yəni fertilizasiya, başqa adı ilə döllənmə zamanı baş verir və fertilizasiya olan spermanın daşıdığı xromosomdan asılıdır. Əgər sperma X xromosomu daşıyırsa, fetus qızdır. Əgər Y xromosomu daşıyırsa, oğlandır. O, hər bir cütü bir erkək və bir dişi olmaqla rəhmə atılan bir qətrə nütfədən spermadan yaratmışdır. Nəcm surəsi 45-46-cı ayələr. Ərəb sözü olan nütfə, çox kiçik ölçüdə olan maye, tümünə isə daxil olmuş və ya böyüməyə başlamış maye anlamına gəlir. Buna görə də nütfə, böyüməyə üz tutduğuna görə xüsusi olaraq spermaya aid edilir. Məyər o axıdılan bir damla nütfə deyildimi? Sonra laxtalanmış qan oldu və Allah onu yaradıb surət verdi, insan şəklinə saldı. Ondan da bir cüt kişi və qadın yaratdı. Qiyamət surəsi 37-39-cu ayələr. Bu ayədə yenidən kiçik ölçülü bir damla sperma nütfətən min məniyin deyə vurğulanır və fetusun cinsiyyətinin kişidən gəldiyini göstərir. Bəzi toplumlarda qaynanalar oğlan nəvələrinin olmasını daha üstün tuturlar və istədikləri olmayanda isə gəlinlərini günahlandırırlar. Kaş ki, onlar müəyyənləşdirici faktorun qadın yumurtası deyil, kişi sperma olduğunu bilsəydilər. Əgər kimisə günahlandırmaq lazım gəlsəydi, kişilər günahlandırılmalıydı. Çünki Quran və elm kişi spermasının uşağın cinsiyyətini müəyyənləşdirdiyini deyir. Ancaq hər bir halda bu, kişinin seçimi ilə də deyil, Allahın qədəri ilədir. Allah Teala Nəhl surəsində belə deyir. Onlardan birinə qızı olması ilə müjdə verildikdə, qəzəblənib üzü qapqara qaralar. Verilən bədxəbər uzbatından, cəmaatdan gizlənər. Bilmir nə etsin, körpəni rüsvayçılıq içində saxlasınmı, yoxsa onu torpağa gömsün. Onların verdikləri qərar necə də pisdir. Nəhl surəsi 57-59-cu ayələr. Digər ayədə isə Allah Teala belə deyir. Göylərin və yerin hökmü Allahın əlindədir. O istədiyini yaradır, istədiyinə ancaq qız, istədiyinə də ancaq oğlan verir. Yaxud hər ikisindən həm oğlan, həm də qız verir. İstədiyini də sonsuz edir. O hər şeyi biləndir, hər şeyə qadirdir. Şura surəsi 49-50-ci ayələr. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.